Salam dostlar, MySQL dərslərimizin bu bölümündə növbəti bir cədvəlimizi artıq verilənlər bazamızda, database-imizdə saxlayacağıq. Bu bizim anonslar cədvəlimizdir, hansı ki digər kiçik-kiçik cədvəllərimizin anonslar cədvəlimizlə bağlantısı var idi, əlaqəsi var idi. Yəni obyekt type-lar kömək edirdi ki, obyekt type nə olduğunu anonslar cədvəlində saxlayaq. Document type-lar onu göstərirdi. Eyni məntiqlə anons type-lar hansı anonsa aid olduğunu bizə göstərirdi. Niyə görə bu məlumatları, bu cədvəlləri bölmüşük? Çünki normalizasiya dediyimiz, yəni bu video kursun daha əvvəlində izlədiyiniz normalizasiya bölümünə görə, hansı ki verilənlər bazasında məlumatları normallaşdırmağa çalışırdıq ki, təkrarların qarşısını alaq, məlumat itkilərinin, sonra database-də yaranan birin draft vəziyyətin, köhnə xarab vəziyyətin, xarab məlumatların aradan qaldırılması üçün, məlumat bazasının bütövlüyünü, tamlığını qorumaq üçün biz normalizasiya edirdik ki, onun da nəticəsi gətirib bura çıxarırdı ki, bizim bir neçə cədvəlimiz, əlaqəli cədvəlimiz olacaq. Tamam, onda biz anonslar cədvəlimizi yaradaq. Bu da bizə bəllidir ki, biz gəlirik yenə Workbench-dən yeni cədvəl yaratmaq üçün table-lar üzərində create table deyib və davam edirik. Gəlib deyirəm ki, cədvəl adımız olacaq anonsuz deyirəm və burada yeni bir sütun olsun. ID sütunu boş buraxıla bilməz, null ola bilməz və auto-incremented olmalıdır, bir-bir artmalıdır. Sonra bizim qeyd elədiyimiz anonsun name olacaq idi. Name. Baxaq görək hansı tipdə neydi bu? Envarchar 300. Bizdə də varchar 300 deyib burada UTF-8 seçirik. Tamam. Boş buraxıla bilməz dedim. Sonrasında növbəti sütunumuz neydi bizim? Baxaq. Növbəti sütunumuz type ID. Bunu da baxın. Necə ki cədvəl adında bunu Snake case ilə qeyd edirdik. Burada da type altdan xətt ID deyirəm. Çünki burada bizim, yəni birdən çox sözdən ibarətdir bizim sütunumuz. Mən bu tools-da gəlsəm configuration-da Workbench-da istəyirəm ki fontu filan dəyişim. Preferences deyim, editdən. Görək. SQL editor. Sonra az deyim. Defaultlar. Layer title, text viewer title. Font və color-lara gəlsəm, SQL editor, result set editor olsun bizdə. Baxaq. 18 desəniz olar. Bir də dəyişim mən bunu. Səkkiz yazıram. Table göstəriciləri 14 olsun deyirəm. 14 olsun deyirəm və script editor-da 14 olsun deyirəm. Okey desəm, yəqin ki yenidən daxil olduqda hiss olunar. Tamam. Belə devam edək. Type ID boş olmasın. Sonra nə var idi bizdə? Object type ID. Gəlib deyirəm ki object type ID sütunumuz daha var. Type ID int olacaq idi bizdə. Int. Object type ID də int olacaq. Int deyə qeyd olunacaq və boş ola bilməz.
Sonra bizde qeyd olunmuşdu document type ID. Document type ID bu da int deyə qeyd olunacaq. Boş ola bilməz. Başqa bir sütunumuz daha elevator, yəni liftin olub olmaması. Elevator bit tipindən. Yəni true false saxlayırdıq biz burada. Bit deyirəm. Qeyd etdim. Boş buraxıla bilməz. Heç nə göndərilməsə susmaya görə 0 qəbul edilsin. Sonra növbəti mərtəbə var idi. Varchar on. Floor varchar on deyək. Boş buraxıla bilməz. Növbətəyə baxırıq. Price var idi, desimal. Gəlirik. Price deyirik. Burada baxırıq desimalın qarşılığı nədir? Elə desimal var burada. Yazırıq nə qeyd eləmişdi orada. 10,2. 10,2 deyirik. Boş buraxıla bilməz. Növbəti bizdə responsible person. Responsible person deyirik və burada qeyd olunub en varçar 150. Varçar 150 və bütöv 8 seçdim. Okey. Sonrasında responsible person fon varçar 20. Bu dəfə də person fon varçar 20 deyə qeyd edirəm. Bu da boş buraxıla bilməz. Bu da boş buraxıla bilməz. Okey, bu sütuna ehtiyacımız yoxdur. Delete selection belə. Və cədvəlimizi yadda saxlayırıq. Apply deyirəm və bu skriptlə yaradılacaq cədvəlimiz. Təsdiq edirəm. Artıq cədvəlimiz hazırdır. Anonslar cədvəlimiz var və sütunları da budur deyə qeyd olunub. Tamam. Bu da hazır. Okey. Biz artıq anonslar cədvəlimizi də yaratdıq. Bu dərsimiz bu qədər. Növbəti dərsdə görüşənə dək. Hələlik.